Salam, dəyərlilər izləyicilər. İndi sizə 3 mart 2024-cü il tarixində OTK tərəfindən keçirilmiş 9-cu sinif buraxılış sınaq imtahanından riyaziyyat suallarının izahatını verəcəm. İlk sualımız: Euler Venn diaqramına əsasən A∩B element sayı / B element sayı A-B element sayısı. Əvvəlcə biz bilməliyik ki, A-B haradır? A-B yəni yalnız A-ya daxil olan elementlər deməkdir. Yəni bizdə də həmin hissə bura deməkdir. Bura A-B-dir. A-çıq elementlərin sayı 1 2 3 4. Yəni A-çıq elementlərin sayı olacaq 4. Bölünsün B element sayısı. B-də isə 1 2 3 4, 5 dən element var. 5/4 bu da bərabərdir 0.8. Doğru cavab E variantı. 2-ci sualımız xarizdən toxunan 2 çevrəyə neçə ortaq toxunan çəkmək olar? 2 çevrə neçə ortaq toxunan? Baxaq. Orta toxunanın biri bu olacaq. Bu 1. Sonra y = bu olacaq. P də bu olacaq. Yəni 3 dənə 3 dənə orta toxunan çəkmək olar bu şəkildə. 3 dənə. Deməli doğru cavabımız olacaq burada D variantı. Növbəti sualımız 3-cü sual. y = 6x + 10 funksiyasının qrafiki y = kx funksiyasının qrafikinin parallel. 6x + 10 funksiyanın qrafiki kx-ə paralleldirsə, deməli bucaq əmsalları eyni olması lazımdır. Burdan çıxır ki, k 6-dır. k-nı tapdıq 6. Və y = mx + n funksiyasının qrafiki lä aşağı düşərsə, yuxarı düşərsə o deməkdir ki, k-lar eynidir. Yəni burada k 6-dır, burada k m-dir. Yəni m də 6 olacaq. B-lər də eyni olmalıdır. Burda B 10'dur. N də olacaq 10. İndi bizdən soruşur K + M + N cəmini soruşur. 6^6 + 10. Bu da bərabər olacaq 22-yə. Yəni doğru cavabımız B variantı. 4-cü sualımız. Tərəfləri 12, 18, 24 olan üçbucaqla oxşar olan üçbucağın Tərəflərin uzunluqları aşağıdakı hansı ola bilər? Dəyəmlərin nisbətlərinə baxıram, nisbətləri. 6-nı ixtisar eləsəm 2, 3, 4 nisbətində ola bilər tərəflər, yəni 2k, 3k, 4k. Buradan da çıxarılan görürəm ki, doğru cavab A variantıdır. K-ya 1 versəm 2 3 4. 5-ci sualımız. Ədədlər sırasının modası 2 olarsa, medianı tapın. Moda ən çox təkrarlanan elementdir burada. Hal-hazırda moda 5 görünür, amma deyir 2-dir. Deməli A da, B də hər ikisi 2 iki olmalıdır ki, iki element üç sayda olsun və modada 2 olsun. Deməli A da 2-dir, B də 2-dir. Medianı tapmaq üçün ədədlər sırasında olan elementləri kiçikdən böyüyə doğru yazırıq. 2, 2, 2. Deməli İçkilər sırala olundu. İçkilər istola olundu. Sonra gəlir 3. Sonra gəlir 2-ninə 5. 2-ninə 5. İndi baxırıq nəyə? Ədədlər sıradır, cüt saydadır. Cüt sayda olanda median ortaqən ikisinin cəminin yarısıdır. Yəni median bizdə burada olacaq. Bu ikisinin cəminin yarısı. 200 + 3-ün cəminin yarısı. Bu da bərabərdir 5-in yarısı 2.5. Yəni doğru cavab A variantı. 6-cı sual. Kvadrat tənliyin kökləri hasilini tapın. Əvvəlcə kvadrat tənliyi mən çevirmiş kvadrat tənlik halına çevirməliyəm. Yəni hər tərəfi a-ya bölməyim lazımdır. Təbii ki, a 0-dan fərqlidir. Çünki a 0 olsa, ümumiyyətlə bu tənliyimiz olacaq xətti tənlik aya bölsəm alınır x kvadrat 3-ə gəlir. B-nin aya nisbəti x - 9 = 0. Bu adlanır çevrilmiş kvadrat tənlik. Çevrilmiş kvadrat tənliyin kökləri hasili, kökləri hasili sərbəst həddə bərabərdir. Sərbəst hədd nə deməkdir? Yanında x olmayan. Yəni -9. Doğru cavab D variantı. 7-ci sual a və b ardıcıl natural ədədləri üçün əkob a b-nin əbov a b-yə nisbəti 12 olarsa a kvadrat + b kvadratı tapın. Ardıcıl istənilən iki natural ədəd qarşılıqlı sadədir. Qarşılıqlı sadə olduğu üçün əkobları olacaq onların hasili a vur b-yə bölünsün. Qarşılıqlı sadə ədədlərin əbovu isə 1-dir. Bərabərdir 12. Buradan çıxır ki, a ilə b-nin hasili 12-dir. Halən mənim hasili 12-dir. A da B də ardıcıl natural ədədlərdir. Deməli biri 3-dür, digəri də 4-dür. Bizə kvadratları cəmini soruşur. 3-ün kvadratı + 4-ün kvadratı 9 + 16 bu da bərabərdir 25. Yəni doğru cavab D variantı. 8-ci sual: Hansı ifadələr doğrudur? Trapeziyanın iki müxtəlif uzunluğu, hündürlüyü var. Birincisi yanlış. Rombun diaqonaları qarşılıq perpendikulyardır. Bu doğru. Düzbucağın diaqonalı onun bucağının tən bölənidir. Düzbucağın diaqonalı tən bölən deyil. Yanlış. Bərabəryanlı trapeşiyanın diaqonaları bərabərdir. Doğru. Trapeziyanın diaqonalı onu 2 konqurent üçbucaq ayırır. Trapeziyanın diaqonalıdır. Diaqonaları demir. Bir dənə diaqonalı. Bu doğru olacaq. Kvadratın iki simetri oxu var, yanlış. Kvadratın 4 simetri oxu var. Deməli 2, 4, 5 doğrudur. Doğru cavabımız A variantı. 9-cu sual. 3a^2 - 2b^2 = 9a^2 - 4b^2 - m olarsa, m çoxhəllisinin əmsalları cəmini tapın. Deməli sol tərəfi 2 ifadə cəminin kvadratıdır. Aşağısını yazsam, birinciyin kvadratı 9a^2 kvadrat üstəgəl hasillərin kimislə hasillərin kimislə 12ab + 4b² = 9a² - 4b² üstel m Burda 9a² ifadə olunacaq və nəticədə alınacaq 8b² + 12ab = m = m çoxhəllisini tapdıq Bizdən m xəyaləsinin əmsallarının cəmini soruşur. Əmsalın biri 8-dir, digəri də 12-dir. 8-i 12-ni toplasaq, doğru cavab 20. Yəni A variantı. 10-cu sual. Tənliklər sisteminin sonsuz sayda həlli olarsa, b + c ifadəsinin qiymətini soruşur bizdən. Tənliklər sisteminin sonsuz sayda həlli olması üçün dəyişənlərin əmsallarının nisbəti, yəni x əmsallarının nisbəti bərabərdir yəni əmsallar nisbəti 5 bölünsün b. Bunlar da bərabərdir sərbəst hədlərin nisbətinə, yəni c-nin üçə nisbəti. Yəni ilk tənasiplə mən tapıram ki, a b hasili bərabərdir 20-yə. Növbəti tənasiplə isə tapıram ki, b c hasili bərabər olacaq 15. Bizə nə tələb olur b-yə vurulsun a+c. Bu da bərabərdir. B-ni içəri vursam a b işte gəl b c AB 20-dir. BC də 15-dir. Toplasaq bəcə 35. Yəni doğru cavabımız A variantı. 11-ci sual. 27 üstə üstə 2 üstə 16 üstə -4-də 1 isə 5-dir 0 ifadəsinin qiymətini tapın. 27 3-ün kubu deməkdir. 10-da üstü üstə 2 üstə gəl 16 2 üstü 4 deməkdir. 10 da üstü -4-də 1. Üstə gəl, 5 0 1. Yəni 0-dan başqa istənilən ədədin 0-cı qüvvəti 1-dir. 0 üstü 0 mənasız yoxdur. A üstü n, 10 üstü m A üstü n vur m deməkdir. A üstü m isə 1 bölünsün A üstü n deməkdir. Bu düsturları bura tətbiq eləsək Baxın, güvətin güvəti əsas yerində qalır. 3 üstə 2-yə vursam 2 alınır. Üstə gəl əsas yerində qalır. 4-ü -4-ə 1-ə vursam -1 alınır. +1. 9 üstə gəl 2 üstü -1 1 belə onun 2 üstü 1 deməkdir. Üstə gəl 1. 9-dan 1-in cəmi 10, üstə gəl 2-də 1. Bu da deyir 10 tam 2-də 1. Yəni 10.5. On Doğru cavab D variantı. Ola ikinci sual. Şəkildə göstərilmiş aralıqların kəsişməsinə daxil olan tam ədədlərin cəmi birləşməsinə daxil olan ən böyük tam ədəddən neçə vahid böyükdür? Deməli, bu iki aralığın kəsişməsi, kəsişməsi olacaq şəkildən görünür. 2-7 parçasıdır. Bu iki aralığın birləşməsi isə birləşməsi mənfi sonsuluqdan 12-yə kimidir? 12 kim? 12 daxil deyil. İndəki birləşməsinə daxil olan ən böyük tam ədəd. Birləşməsinə daxil olan ən böyük tam ədəd də 11-dir. 11 yazıram. Və deyir ki, kəsişməsinə daxil olan tam ədədlərin cəmi. 2+3+4+5+6+7. Deməli, 5 5 9 14 20, 27. 27 11-dən neçə vahidə bölüşdür? Bizdən onu soruşur. 27-dən də 11 çıxsaq, doğru cavab olacaq 16. Yəni D variantı. 10-cü sual. M parametrin hansısa qiymətində tənliyin kökü 0-a bərabərdir? Tənliyin kökü, yəni x-i bizə verib 0. x-inə 0 yazsaq, m-2 vur 0 işte = 3m. Belə 18. Bura 0-a gələcək. Nəcisdə alınır ki, 3m = 18-ə hər tərəfi 3-ə bölsək m alınır 6. Yəni doğru cavab D. 14-ci sual. A/15 və 12/a+2 kəsrləri düzgün kəsrlər olarsa, a-nın ala biləcəyi bütün natural qiymətlərin cəmini tapın. Deməli, birinci kəsr düzgün kəsrsə, deməli sürət mütləq məxrəcdən kiçik olmalıdır. Eyni zamanda ikinci kəsrdə də sürət Mərhələdən kiçik olması lazımdı. Yəni a+2 bölüş olmalıdır 12-dən. Buradan çıxır ki, a böyükdür 10-dan. Hər tərəfdən 2 çıxdım. a 10-dan böyük 15-dən kiçik, deməli 10 15 intervalıdır. İndi bu intervala daxil olan natural qiymətlərin cəmini soruşur. 11 12 13 14. Bunları toplamam lazımdı. 11 12 23 11.36 da 14.50. Doğru cavab B variantı. 15-ci sual. A kvadrat - B kvadrat = 12AB olarsa, A + B-nin B-yə nisbəti - A + B-nin A-yə nisbəti ifadəsinin qiymətini tapın. Bu ifadəni belə yazıram. A-nın B-yə nisbəti üstə gəl B-nin B-yə nisbəti çıxılsın. Bunu da yazıram. A-nın A-ya nisbəti - B-nin A-ya nisbəti. B-nin B-yə nisbəti bura 1 eləyir, A-nın də A-ya nisbəti bura 1 eləyir və bunlar islah olunacaq. Alınır A-nın B-yə nisbəti - B-nin A-ya nisbəti. Burada ortaq məxrəc, ortaq məxrəc AB-dir. AB. AB-ni B-yə bölsəm A qalır, sürətə vursam A kvadrat a b-ni a-ya bölsəm a ixtisar olunur b qalır. Sovetə vursam b kvadrat. Bu da bərabərdir a kvadrat - b kvadratı bizə verib 12ab. Yerində yazsaq 12ab bölünsün ab. Ab-lər burada ixtisar gələcək. Nəticədə 12 qalacaq. Doğru cavab C. 16-cı sual. Nöqtələri asan ki məsafəni soruşur. İki nöqtələrin koordinatları verilibsə x1 y1 b də olsun x2 y2 Bu iki nöqtələsə ki, məsafə d bərabər kök altında x-lərin fərqinin kvadratı üstə y-lərin fərqinin kvadratı Yəni məsafəca d bərabər 4 - 2 kvadrat üstə gəl, Mənfi -5 - 3 kvadratı Bu da bərabərdir 4 - 2 = 6 kvadrat 36 mənfi -5 - 3 - 8 kvadrat 64 Bu da bərabərdir kök altında 100 Burada da cavab çıxır 10. Yəni doğru cavabımız 10-dur. A və B nöqtələri arasın ki məsafə oldu 10. 17-ci sual İki tərəfi 1:2 nisbətində olan bərabəryanlı üçbucağın perimetri 60 olarsa, yan tərəfin uzunluğunu tapın. İndi burada bilinmir hansı yan tərəfdir. Onu artıq biz özümüz araşdırmalıyıq. İki üçbucaq çəkirəm burada. İki üçbucaq. Deməli, mən bura deyirəm h 2k bura 2k deyirəm bu şəkildə bura da k bura k bura isə 2k deyirəm bu birinci hal bu ikinci hal indi burada nə deməli burada biz üçbucaq bərabərsizliyini yoxlamalıyıq ikinci hal baş verə bilməz niyə k ilə k-nın cəmi 2k eləyir o da üçüncü tərəfə bərabərdir bu üçbucaq bərabərsizliyi ödəmir deməli bu həll ola bilməz burada isə istənilən iki tərəfin cəmi digər tərəfdən böyüşür. Deməli, bizi məsəlin şərtinə görə həll bu birinci həldir. Perimetri də verilib 60. Perimetr tərəflərin cəmi deməkdir. Yəni 2k + 2k + k bərabərdir 60-a. 5k bərabərdir 60. k bərabərdir 12. Bizdən soruşur yan tərəf. Yan tərəfdə 2k-dır. 2in də 2K 12-yə vursam, doğru cavab olacaq 24. 18-ci sual. A-nın B-yə nisbəti 4:3 olarsa, A+B-nin B-yə nisbətini faizlə ifadə edin. Buradan açıq aydır görünür ki, A 3k-dır, B isə 4k-dır. Cədvəl yerinə yazsaq 3k+4k bölünsün 4k. Bu da bərabərdir 7k-nın 4k-ya nisbəti. K-lar ixtisar gedir, 4/7. 4/7 ədəddir. Mən bunu faizdə ifadə etməliyəm. Yəni bunu vurmalıyam 100 faizə. Bu da bərabərdir 7 vurulsun 100-lə 4 ixtisar olunur 25 faiz. Bu da bərabərdir 7-ni 25-ə vuran da 175. 175 faiz. Yəni doğru cavab 175 faiz. 19-cu sual. 6x2 + 13xy + 6y2 çoxhəldisinin vurquları ax + by və cx + dy olarsa, abcd halısını tapın. Deməli, bura nə edəcək? 6x2 üstə. Bunu parçalayıram. 4xy üstə 9xy üstə 6y2. İlk kisini qruplaşdırsam, ortaq olan nə var bizdə? 2x. 2x-i mötərizə xaricinə çıxartsam, qalır 3x + 2y. Növbəti ikisində ortaq olan 3y var. 3y-ni mötərizə xaricinə çıxartsaq, 3x + 2y qalır. İndi burada da ortaq olan 3x + 2y var. Mötərizə xaricinə çıxarsam 3x + 2y-ni mötərizə xaricinə çıxartsam 2x + 3y Deməli vurğular da bunlardır. Deməli ax + by digəri də cx + dy Buradan açıq aydın görünür. a 3'dür. b 2'dir. c 2'dir. d də 3'dür. Bunların hasilini soruşur. a * b * c * d 3 vur 2, vur 2, vur 3. Bu nə bərabərdir? 36. Yəni doğru cavab 36-dır burada. 20-ci sual. Şəkildə AO OD-yə perpendikulyar, CO OB-yə perpendikulyar. Bucağ COD 75 dərəcə olarsa, bucaq AOB-nin dərəcə ölçüsünü tapın. Bucağ COD geo OD buranı verib 75 dərəcə. Geo OB-yə perpendikulyar olduğu üçün bura da olmalıdır 15 dərəcə. 15 dərəcə. Eyni zamanda A O AO OD-ə perpendikulyar olduğu üçün bura 75 dərəcə bura olacaq 15 dərəcə. 15 dərəcə. Bucaq AOB-ni soruşur. O 15 dərəcə + 75 dərəcə + 15 dərəcə. Bu da olacaq 105 dərəcə. Yəni düz cavab 105 dərəcədir. 21-ci sual. Ədəd oxunda A ədədindən 10 vahid məsafəyə yerləşən ədədlərin cəmi A ədədindən 8 vahid böyükdür. A ədədini tapın. Deməli, burada nəyə baxırıq? A-dan 10 vahid məsafəyə yerləşən ədəd. Biri A+10 olacaq, digəri isə olacaq A-10. Bu ikilərin cəmi A+10 O. İstənil A-çı 10. Bərabərdir 2A. Əllərin cəmi olur 2A. Cəmi A ilə 8 vahid böyükdür. Yəni 2A bərabərdir A + 8. Hər tərəfdən A çıxsaq, sol tərəfdə A alınır, sağ tərəfdə 8 alınır. Bizə də A-nı soruşur, yəni doğru cavabımız 8-dir burada. 22-ci sualımız. Kubun ölçüşünə əsasən ABCD və M Y F E M Y F N, -N düzbucaqların perimetrləri cəmi 72 olarsa kubun həcmini tapın. Deməli burada kubun tərəfləri bərabərdir. Bura AD isə, ik burda A-dır. Burada A, burada A, burada A olacaq. Hamsını yazaq bu şəkildə. Və bilinsin ki, perimetr nə deməkdir? A, B, C, düz bucağılıdır. E'ni A'dır. Uzunluğu da 3A'dır. Perimetre olacak 2 vurulsun. E'ni A. Uzunluğu da 3A. 3A. Üstüne gel. M, N, Y, F düz bucağılıdır. E'ni A'dır. Uzunluk ise 4 adı. Perimetre olacak 2 vurulsun. E'ni A. uzunluk 4A. Perimetre cemi 72'dir. 2 vurulsun 4A. üstə gəl 2 vur 5a bərabərdir 18 e, 72-yə 72-yə. Deməli 8a + 10a bərabərdir 72 18a bərabərdir 72-yə a alınır buradan 4. a-nı 4 tapdıq. Kubun həcmi, kubun həcmi tilinin kubuna bərabərdir. Tili də a-dır. a-nı tapmışıq 4. V olacaq 4-ün kubu 64. Yəni doğru cavab 64-dür. 20-ci sual. ABC-də düzbucaqlısında B-yə YC bərabər, yəni BC = AC bərabər. A-EC-nin sahəsi 24 olarsa, ABC-nin sahəsini soruşur. Burada mən nə edəcəm? Düzbucaqlının AC diyagonalını çəkirəm. Diyagonalı. Burda nəyə baxmaq lazımdır? Burda baxırıq. ABC üçbucağında AE mediandır. Median üçbucağın sahəsini yarıya bilir. Mən bura S desəm, təbii ki, istəyə bilmədik. Qələm ismə lazımdır. Bura mən S desəm, bura da S olacaq. Düzbucalın bir diaqonalı çəkilibsə, həmin diaqonal düzbucalın sahəsini yarıya bilir. Bura 2Sdirsə, bura da 2Sdir. İndi bizə verir 3S. Yəni S-dən 2S-in cəmini verir. 3S beraber 24'e S8. Bizden soruşur ise 4S. 4S olacak 4 defa 8, 32. Geldi 24. sual. Diagramda torbada olan külahlar hakkında malumat verilmiştir. Torbadan bir neçes sarı külah çıkarıldı. Bundan sonra təsadüfən çıxarılan bir tükrənin sarı və ya yaşıl olma ehtimalı 5/2 olarsa, əvvəlcə torbadan neçə sarı tükrə götürldüyünü tapın. İndi baxırıq. Sarıların sayı 9. Sarıların sayı 9. Qırmızı 8. Qırmızı 8-dir. Yaşıl yaşıl 6-dır. Mavidə 7-dir. Mavidə 7. Yetdi. 7-ni burada yazım, görünsün. İndi isə torbadan bir neçə sarı çıxarıldı. Onda sarıların sayı, yəni x dənə mən götürsəm, x dənə. X desəm, torbada qalan sarıların sayı o da 9 - x. Ümumi şarların sayı isə deməli bunları toplayıb, bunları toplayıb səmlər x çıxmalıyam. 9 8 17 o da 7 24, o da 6 30 30 - x. Bu bütün şarların sayıdır. İndi bir şərt çıxarsam, daha doğrusu bir kürə çıxarsam, kürənin sarı olma ehtimalı sarıların sayını bölməliyəm bütün kürələrin sayına. Və ya və ya üçdə gəl yaşıl olma ehtimalı yaşılların sayı 6 bölünsün bütün kişilərin sayı bunu da bizə verir 5/2 orta məxrəc 30-x-dir o 30 da -x sürətdə toplanması lazım toplayanda 15-x bərabər alınır 5/2 bura çarpaz vursaq 75 Çıx -5x 60 -2x 60 sual keçsəm 15 -5x-i sağ keçsəm 3x alınır. x alınır 5. Deməli, əvvəlcədən torbadan 5 sayda sarı kürə götürülüb. 25-ci sual və sonuncu sualımız. 3 qabda olan məhsullar uyğun olaraq 2:3:7 nisbətindədir. Hər bir qabdakı məhlul uyğun olaraq 80 qram, 100 qram və 140 140 qram artırıldıqdan sonra birinci və ikinci qabdakı məhlulların miqdarının cəmi üçüncü qabdakı məhlulun miqdarına bərabər oldu. Əvvəlcədən hər qabda olan məhlulun miqdarını tapın. Baxırıq, birinci 3 dənə qabımız var məhlların miqdarı 2:7 nisbətindədir. Yəni 1-ci qabda 2k-də, 2-ci qabda 3k qədər məhlul var, 3-cü qabda isə 7k qədər məhlul var. Hər bir qabdakı məhlul uyğun olaraq 80, 100, 140 qram artırılıb. Yəni burada olacaq 2k + 80, burada 3k + 100, burada olacaq 7k + 140. Sonra artdıqdan sonra 1-ci və 2-ci qabdakı məhsulların miqdarının cəmi, yəni bunların cəmi 3-cü qabdakı məhlum miqdarına bərabər oldu. Yəni 2k + 80 + 3k + 100 = 7k + 180. Deməli, burada alınır 5k = 180 bərabərdir 7k + 140. 140 sağa çevirsəm alınır 40. 5 k-nı sağa çevirsəm alınacaq 2k. K da alınır burdan. 40-ı 2-yə bölsəm 20. K 20. Hər qabda olan məhlul miqdarı. Deməli k 20-dirsə birinci qabda, birinci qabda 2 x 20 40 qram olacaq. İkinci qabda 3 k-dır. 3 x 20 60 qram olacaq. Üçüncü qabda isə 7k, yəni 7 vur 20 140. Yəni 140 qram məhlul olacaq.